Gürcüstan parlamenti hakim Gürcü arusu partiyasının baş nazirliyə namizədi. İraqlı Kobaxitsinin rəhbərliyi etdiyi hökumətə etimad göstərib, İraqlı Kobaxitse bu gün parlamentin plenar sessiyasında hökumət proqramını deputatlara təqdim edib. Daha sonra yeni hökumətə etimad səsverməsi keçirilib. 105 parlament üzvünün qeydiyyatdan keçdiyi səsvermədə 84 deputat lehinə, 10 deputat isə əleyhinə səs verib. Gürcüstan qanunvericiliyinə görə parlamentin hökumətə etimad göstərməsi üçün 76 deputatın dəstəyi kifayət edir. Xatırlad Gürcüstanın baş naziri İrakli Qaribaşvili yanvarın 29-da istifa verib. O, hakim partiyanın sədri təyin olunub.